Gül xanım, sən Allah bir qaşıq özün ye görüm, bəyənirsən. Yox. Ay qardaş, qışqırma, başa düş. Ana, yox. Doğuş. O nə qışqırma? Ay doğuş, sağ qurban olum, gəlcüm. Mən sizə iş səsimi yüksəldərəm mi? Zarafat. Doğuş, qurban olum, gəlcüm. Qayın anı, qayın. Doğuş, sənə min şükür. Deməli, doğuş olana qədər qardaş idim. Doğuş gəldi, qardaşlıqdan çıxdı, oldu qayın. Mən doğuşun xətirinə, Allaha and olsun, o qədər çox istəyirəm. Biz səni çox istəyirəm. Biri sən niyə görə çox istəyirəm? Mən doğuşu sizdən də öncə tanıyırdım. Düzdür, qoy Sərxan, sənə mən sənə ziyana salacam. Pinhan bəy, xəbəriniz var da. Sərxan event şirkəti yaradıbdı. Dünən də boynuna qoydum ki, günaydın Azərbaycana baxan, sən axtarama baxan dünyanın bütün ölkələri, Almanya, nə bilim, Amerikadasan, ən əsas Rusiyadasan, xüsusilə də Rusiyada, ən ucqar qəsəbədəsə, kim varsa, xayiş edirəm dedim, qardaş, sən axtarama baxanlar zəng eləsə, 20% indirimlə, toylarına get, ad günlərinə get, bütün gözəl qrup yaratmışıq, deməli, bütün toya aid nə varsa da, hamısını təşkil edirik. Özdə, mənim adımdan zəng eləyənə 20% indirim, nə deyirsiniz? Bax, deyirəm, ha nömrəni, bu gizlin, bu demir deyim mənə nömrəni. Biraz utanıram da, deyirəm ki, İnstagramda var da, orada götürsünlər, yazsınlar da. Deməli, Rusiya nömrəsidir, plus 7, yazın. 926, 737, 88, 48. Yazın, WhatsApp-ından yazacaqsınız ki, mən günaydın Azərbaycandan zəng edirəm. 20% indirin və ondan əlavə, istər Pünhan bəyi istəsinlər, yəni şirkətdir də, Kamilə xanım istəsinlər, Mübariz bəyi istəsinlər, Sona xanım istəsinlər. Bunlar əgər 5 manata gedirsə, bunları mən uyğun qiymətə təşkil edəcəm ki, geçsinlər. Yəni, Kamilə xanım sizə 10.000 manata gəlirsə, Sərxan xayiş eləyəcək ki, Kamilə xanım, nə olar, zarafat eləyir. Kamilə xanım, mən... Pazarı bağlamayın da, deməyin 10.000. Yox, elə deməyin. Belə gedirsə. Mən bilirsən, elə getmir. Mən 10.000-i bir yerdə görmüşəm. Heç görübdür ki, yazı. Hə, o şey demiş ki, gözü nətər qaytardı, şapıldana. Sən bayaqlarını bir anamın üzərində. Amma Kamilə, əzizim, sənin səsin. Milyonluqdur, 10.000-lik yox. Amma imkandan gedir və söhbət, imkandan gedir. Toyda, bilirsiniz, toy elə bir şeydir ki, Pünhan bəy, məsələn, çox hamın çox toylarda olmuşur. Toy elə bir şeydir ki, mənim lozunqum, deyirəm ki, tez boşanacaqsınızsa da bizi çağırmayın, rasxod eləməyin. Ömürlük evlənənlər bizi çağırsınlar. Ki o toyda, yəni o xərci çəkəndə də biləsən ki, bu ömürlük xərcdir. Yox, o ömürlüyü Allah yazır qisməti. Allah xeyirli evlilikler nəsib etsin, xeyirli birlikdəliklər. Get o plova, bax görüm, axırı nə olur. Baxaq. Yox da, yox, plovu gətirək bura. Mən istəmirəm qonaqlarım geçsin. Biz bir şey eləyək, yoxsa? Eləyirik, cücə dəqiqə. Yenə plov. Sona xanım, qalxın ayağa qaynanalığınızı gözləyin. Qorxsunlar o toyda. Şey diye, ben korkuram ki gelen hafta sonra verilişlere çıkabilmeyeyim. Uy gedim de. Fatiha mi diyeyim gedim yoksa nece? Yok Fatiha zat verme, Allah yaksınlar. Allah yemeğin de hayırlısını karşısına çıkarsın de. Serhan. Ne oldu be şey? Fatiha mi diyeyim? Gülhanım yani, çok heyecanlıdır. Gülhanım. Hanım çok heyecanlıydı. Diyanda kaldırma, kaldırma da, kaldırma da. Diyanda ben de bakmıyorum. Hə, sən uca bilirsin, yaxşı, mən baxmıram. Neyini sən elə, mən deyəlim. Hə, yaxşı. Hə, sən baxdın dadına. Hə, indi qoy qaynana baxsın. Görüm hələ. Bəyənməyənlərin özünə plov dəmək. Yox, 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 heç nə demirəm, nə deyirəm ki. Görüm hələ. Yağın içində çox üzülür. Burada belə bir məqsəd var ki, yəni ikisindən biri, ikisi də heçdir deyə bilməli, ikisi də yaxşıdır deyə bilməli. Anlata bilirəm ki, heç nə, ifadələ də bildirmə. Heç nə bildirmə. Heç nə, heç nə bildirmə. Ya yaxşı yaxşı. Kişmişlər yanıb mən indidən görürəm. O kişmişlər yanıb. Xanım, bilirsiniz necədir? Kişmiş yana bilər. O, mənim fantazim, mənim bişirmə tərzim kişmişin yanmağıdır. Mən belə istəyirəm, mən bunu belə bişirəcəm. Nə danışırsan, Aytaş, plovdan danışsan, bu yanı be. Bildim, bildim, bildim. Yana bilər, yana bilər. Aşın fantaziyə nədir, aşın fantaziyəsində. Olur, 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 olur. Siz bir
yegane Azerbaycan xalqıdır ki 20'ye kadar 20 növdən belki de çok plovumuz var. Çok da azim 20 değil. Yok ben modda olan dəbdə olanları deyirəm. Ona göre de danış görək nədir. Məncə saxlayaq sonra deyə. Mən bilirəm. Hə yaxşı qoyundu mahnı oxuyaq. Nə olar? Diyan. Bunu olsa bilirdim. Hə sus. Hadi doğru bilirsən, bu da bilirsən oldu o birisini. Mən də ikisinə baxmışam. İndi hələlik açıqlamayasınız. Hələlik açıqlamırsınız. Yox. Mən deyəcəm. Vaxtı var. Yaxşı onda Sərxanın ifasından sonra açıqlayım. Bir amca ipucu verim. Yox, olmaz. Açıqlamanı yoxa. Düyülərim demək olar ki, tam elə bir-birinə bənziyir. Yox, sən ikisini bir-birinə. Sarı kökü o qədər yox, sarı kök ola bilər, amma bənzəmir axı. Sərxan